Aprilin 14-ü müsəlmanların müqəddəs Ramazan ayına başlayır. Ölkəmizdə koronavirus təhlükəsi davam etdiyi üçün məscidlərdə kütləvi namaz qılmaq, geniş iftar süfrələri təşkil etmək qadağandır. Bəs oruç tutan müsəlmanlar pandemiyaya şəraitində hansı qaydalara əməl etməlidir? Qafqaz müsəlmanları idarəsinin qazılar şurası kütləvi dini mərasimlərin müvəqqəti olaraq keçirilməməsini tövsiyə edir. İftar süfrəsinin hər bir evdə yalnız ailə üzvlərinin iştiraki ilə açılmasına çağırır. Oruç tutan insanın bədənində zəiflik daha da artır, immunitet səviyyəsi aşağı düşür. Ona görə də çalışmaq lazımdır ki, səhiyyənin tibbin qoyduğu qərarlara əməl etmək lazımdır. Toplantı və mərasimlərindən, iftar süfrələrindən çalışdığımız qədər uzaq durmalıyıq ki, özümüzü, ailəmizi və ümumiyyətlə dövlətimizin çəkdigi zəhmətləri bada verməyək daha yaxşı olar ki iftar süfrələri, yəni e, insanları cəlb etmək yolu ilə yox, bişirilib hər hansısa bir e, uşaq evlərinə, müəyyən mənada ahıl, qocalar evlərinə paylamaq daha məqsəd müvafiq olacaqdır. Hazırda ölkəmizdə koronavirus əleyhinə vaksinasiya prosesi davam edir. Yüksək din alimlərinin rəyinə görə Ramazan ayı boyuca oruculu şəxsin vaksin vurdurması orucu batil etmir. Ramazan orucunu pozan hallar vardır. Təkcə e, korona ilə bağlı vaksinlər yox, ümumiyyətlə şəriət qaydalarına görə heç bir peyvənd növü Ramazan orucunu pozmur. Yəni şəriət qaydalarına görə o dərmanlar, o iynələr ki e, müəyyən qədər vitaminli, qida tərkibli deyilsə, məsələn ağrı kəsicilər də bu qəbildən sayılır. Peyvəndlər də, yəni Ramazan orucunu tutan hər bir kəs özünü tam formada vaksin etdirə biləcəkdir. Bunun şəri cəhətdən heç bir qadağası, harama aparan yolu, orucu pozan amilləri yoxdur. Qeyd edək ki, ölkəmizdə Ramazan bayramı may ayının 13-ünə təsadüf edəcək. Məscid və dini ibadət yerləri müvəqqəti bağlı olduğu üçün bayram da pandemiya şəraitinə uyğun təşkil olunacaq. Xanım Nağıyeva, Şakir Qurbanov, Hümbətməmmədov, Azərtaç